da mən. Salamlayıram siz dostlar, ürüksüz idi uşaqlar. Xoş gəlmisiniz. Necəsiniz? Doğrudan, elə mən də. Ancaq mənim kevim sizin kimi gözəl dostlarımıza tanış olduğum üçün ağladır. Bəs siz necə? Dostlara qonaq olduğunuz üçün sevinirsinizmi? Bura gələrkən qarşınıza hansı məqsədləri qoymuşsunuz? Fəal iştirak etmək, qalib olmaq yoxsa? Qalib olmaq! Əla! Odur ki, əvvəlcə siz özünüzü təqdim edin, sonra mən siz oynayacağınız onlarla tanış edim. 8 sayılı tam orta məktəbin 4-cü sınıf şagirdi Əliyevə Səkinə. Böyüyəndə isə rəssam olmaq istəyirəm. 8 nömrəli tam orta məktəbin 4-cü sınıf şagirdi Nailə Məmməlidir. Böyüyəndə müəllim olmaq istəyirəm. 8 saylı tam orta məktəbin 4-cü sinif şagirdi Hümbətov Səid, böyüyəndə polis olmaq istəyirəm. 8 nömrəli tam orta məktəbin 4-2 sinif şagirdi Sərdar Bağırov, böyüyəndə atam kimi musiqi müəllimi olmaq istəyirəm. 8 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdi Həsənova Sevinç, böyüyəndə həkim olmaq istəyirəm. 8 saylı tam orta məktəbin 4-2 sinif şagirdi Əliyevə Nəzrin, böyüyəndə riyaziyyat müəlliməsi olmaq istəyirəm. 8 saylı tam orta məktəbin 4-2 sinifi Musayev Mövlan, böyüyəndə polis olmaq istəyirəm. 8 saylı tam orta məktəbin 4-cü sinif şagirdi Həsənzadə Hüseyin, böyüyəndə mühəndis olmaq istəyirəm. Əla! Onda indi diqqətiniz məndə olsun, çünki ilk oynayacağımız oyunda dostlarımız çox yorulacaqlar. İbatlama! Adətən bu oyundan sonra dostlarımız çox yorulurlar, təngi nəfəs olurlar. Ancaq qalib olduqdan sonra hər şey yaddan çıxır. İkinci oyunumuz isə basketbol oyunudur. Daha sonra isə dostlarımız turnikdən dartınacaqlar. Ardından isə səbətə top atıb dağa qalxacaqlar. Belə, bugünkü oyunlarımız bunlardan ibarətdir. Beləliklə, dostlarımız öz oynayacaq oyunlar seçsin ki, mən də oyunlarımıza keçid ala bilim. İpatlama, dostlarımızın çox iyi olduğu, amma yaxşı yerinə yetirə bildikləri bir oyun. Bəli, dostlarımız çox zaman bu oyundan gözəl nəticələr əldə edirlər. Ümid edirəm, elə bugün də belə olacaq. Odur ki, iştirakçılarımı dəvət edirəm buraya. Buyurun, bu da ipləriniz. Bu oyunu 3 dəqiqəliyində yerinə yetirəcəksiniz. Hər ikiniz eyni anda ip atlayacaqsınız. Və kim oyunun sonuna gedir daha çox ip atlamış olsa, 40 xalın sahib olacaq. Aydın oldu uşaqlar. Elə isə gəlsə oyunumuz. Yeah.
Aferin dostum. Oyunu hiç düzeyip yerine getirmeniz. Ancak bana göre bu işi galip edebilecek mi? Daha doğrusu kimi galip edecek? Birlikte Güneş komandası 3 tek gözünde 226 defayı patladı. Tebrik ederim. Ay Yıldız komandası ise heyecanlı diye gözünüzden okunur. Haklısınız. İrem ben de heyecanlıyım. Bak bilmek isterim görüm galibi nece karşılayacaksınız. Ve bunu bilmek için de derim ki Ay Yıldız komandası siz 300 defayı patladı. Tebrik ederim. Buyurun yerlerinize. Sen ise dostum keyfini hep bozma. Sen de çok güzel ipatladın. Ama koydaları bilirsin. Odur ki şansını diğer oyunda sınayarsan. İlk oyunumuzu böylece maraklı yerine yitirdi. Ümit ederim ikinci oyunumuzda böyle yerine yitireceğim. Ve ikinci oyunuza keçi de alırım. Basketbol oyunu iştahçılar buyursun buraya. Dostlar, siz 3 dakika ərzində basketbol səbətindən top keçirəcəksiniz. Və kim daha çox top keçirə bilsə, elə o dostumuz da qalib olacaq. Hə, unutmadan bu oyunu bir-bir yerinə yetirəcəksiniz. Və kim oyunu sonuna qədər yerinə yetirə bilsə, 50 xal qazanacaq. Aydın oldu uşaqlar? Bəli. Elə isə gəlsin, ikinci oyunumuz. Komandasına olan dostumuz oyuna başladı və vaxt ərzində basketbol səbətindən 7 top keçirtməyi bacardı. Ancaq baxa görə bunları 50 xal qazandıra biləcək mi? Bunu bilmək üçün də Günəş komandasını oyuna dəvət edirəm.
vaxtım bitti dostum. Artıq sözə ehtiyac yoxdur. Hər şey göz qabağındadır. Çünki sən rəqib komandadan fərqli olaraq basketbol səbətindən 10 top keçirdə bildin. Təbrik edirəm və söz verdim ki, 50 xalı sizə verirəm. Sən isə dostum, keyfini pozma. Hər nə olur olsun gülməliyik, hər işdə fəal olmalıyıq və pozitiv olmalıyıq. Bilən, sən də buyur yerinə. İkinci oyunumuzu yerinə yetirdi dostlarımız. İkinci oyunumuza keçid alıram. Ooo, turnik. Bu oyunu ilk dəfə ötən həftələrin birində bir dostumuz yerinə yetirmişdi. Çox maraqlı idi. Düzdür, qalib gələ bilməzsə bizi çox güldürdü. Və mən ümid edirəm, bugün də həm oyunu maraqlı oynayacaq, həm də hər ikinizdə qalib olacaqsınız. Dostlar, siz 3 dəqiqə ərzində turnikin üzərində əlləriniz və ayaqlarınız ilə aslı vəziyyətdə duracaqsınız. Mən isə bu vaxt dərzində sizə tez-tez tapmacalar səsləndirəcəm. Siz həm mənim səsləndirimi tapmacalar cavablandırıb, həm də aslı vəziyyət turnikin üzərində durmağa çalışacaqsınız. Aydın oldu uşaqlar. Bunu sona qədər yerinə yetirə bilən dostumuz məndən 70 xal qazanacaq. Uzun acıq kök acıq, duman başının tacı. İmrəm. Dostandır dəmirdəndir, xürəyi xəmirdəndir. Aləmə yemək verər, özü doymaz nədəndir? Bilmirəm. Ləyəndə, ay ləyəndə, gül boynu əyəndə, yeylər gəl vaxtında yemək olmaz deyəndə. Firni. Xeyr, dostum. Ağzını açar, zəhər saçar, onu görən geri qaçar. İlan. Bəlim. Yazda yığır yeməyini, çox sevirir əməyini, giyib yatır baharədək, nədir adı, tapın görək. Ağac. Xeyr. Ya, nə evdədir, nə çöldə, nə evdədir, nə göydə. Bilmirəm. Yeddi yerdən rəng alır. Göyüzündən boylanar. Güneş. Xeyr, dostum. Birisini almaz, sabaha qalmaz. Bilmirəm. Oy, baxsan onun üzünə, görünərsən özünə. Güzgü. Dedim. İki kürkün var, on qardaşa tap, çatar. Bunu kim tapar? Əlcək. Dizdi, dostum. Ətindən kebab olmaz. Qanından kəsad olmaz. Bilmirəm. Gözündən dama damar. Bu yanı taxta, o yanı taxta, yumru bəyə taxta. Bilmirəm. Gündüz dolanar, gecə ağzı açıb yatar. Bilmirəm. Qara, qara atı bağladım, qaya dibinə bağladım. Bilmirəm. Nə baltadır, nə kərki, dün kəsərdən iti. Bilmirəm, bilmirəm. Dünlərlə su içməsə çox rahatca yaşayar. Kürəyində bir ya da iki təbə daşıyar. Bilmirəm. İnəyim var eşikdədir, ayı iri eşikdədir. İldə bir kərə sağlar, özü yenə eşikdədir. Bilmirəm. Əzizim, qara nədir? Qaş üstə qara nədir? Gönü, göl, ət qırmızı, sümüyü qara nədir? Bir yanı ax, bir yanı al. Ağzını al, dadı bal. Bilmirəm. Heyvan kimi sapsarı, nə heyvadır, nə darı. Bir ağaçdan dərərəm, ləzzətini görərəm. Armud. Düzdüm. İpsiz iğnə, deşiksiz muncuq. Allah düzər, adam üzər. Bilmirəm. Əyrə
Mühürün mühürü hara gedirsən? Səpəsi dəlik, sən nə deyirsən? At baba, ha? Xut baba. Dolan evi yat baba. Bilmirəm. Səfdin Yusufdan, ipi varmıqdan. Bilmirəm. O hansı heyvandır? Anadan saqqalıdır oğlar. Keçi. Düzdür. O nədir ki, evə girmək sadakəti əldə gəzər? İp. Düzdür. Ovun alsan mırıldar, çıxallasan xoruldar. Vaxtınız sona çatdı. Mən hər iki dostumuzu təbrik edirəm. Oyuna çox gözəl nəticə əldə etdiniz. Düzdür, tamacalar sonuna qədər cavablandıra bilməsəniz də cavablandırdığınız da oldu. Amma az və buna baxmayaraq da mən 70 xalı hər iki dostumuza verirəm. Mən hər iki komandaya kal verəndə çox sevinirəm. Kaş bütün oyunlarda belə olardı. Ancaq təəssüf olsun ki, hər zaman belə olmur. Görək indi gələcək onda necə hünər sərgiləyəcəksiniz. Bunu bilmək üçün də mən keçid alıram 4-cü oyunumuza. Təpədə top atma. Bu oyunda ilk dəfə ötən həftələrin birində dostlarımız yerinə yetirmişdi. Onlar bu səbətdən yalnız öz səbətlərinə 5 top ata bilmişdilər. Bu da onların diqqətsiz olduqlarını göstərir. Çünki onlar topları arda-arda nişan almadan səbətlərini atırdı. Bu da nəticədə səbətə yox toplar yerə düşürdülər. Dostlar, mən sizə bir daha deyirəm. Siz nişan almadan səbətə top atmayın. Oyunu kim düzgün yerinə yetirə bilsə və sonra oyunun sonuna qədər səbətlərini topla doldura bilsə, 30 xal qazanacaq. Aydın oldu uşaqlar? Elə isə 4-cü oyun iştirakçılarını dəvət edirəm buraya. Və oyun zamanı deyirəm. Səbətini sayıram. 1, 2, 3, 4, 5, 6, 7.
Güneş komandasının sepetinde kitaplar sayıram. Bir, iki, üç, dört, beş, altı, yedi, sekiz, dokuz, on, on bir, on iki, on üç, on dört, on beş, on altı. Ben yine deyirəm, boynun qalbi günəş komandasıdır. Mən sizi bir daha təbrik edirəm və deyirəm uşaqlar, biz finala gedirik. Finalda dostlarımızı çox maraqlı, həm də yorucu bir oyun gözləyir. Çox xahiş edirəm, oyunu bacara bilən və xalıcı olan iki dostumuz buyursun buraya. Əks halda Yusufanın sahibi və həftənin qalibi ola bilməzsiniz. Finalda dostlarımız dağın başına sancılmış bayraqların yerlərini dəyişəcək. Aydın oldu uşaqlar. Bəli. Sizcə bu oyunu bacara biləcəksiniz? Yəqin ki. Yəqin ki, deyəsən dostlarımız özünə güvənmir. Amma dostlar, ilk növbədə sizə özümüzə güvənmək lazımdır. Mənim sizdən istəyim, daha doğrusu arzum, hər ikinizi qalib görməkdir və hər iki komandanı burdan həftənin qalibi olaraq uğurlamaqdır. Aydın oldu uşaqlar? Bəli. Elə isə gəlsin oyunumuz. This is your DJ, DJ Waldeck. Dex.
yolunu Güneş komandasına veririm. Ama iyi bir yol. Keyfinizi pozmayın. Ne fark var ya, siz kazandınız ya onlar kazandı. Esas odur ki sizin mektebi temsil edirsiniz. Ve herkes gördü ki 8 aylı mektebin şakitleri nece bacarıklıdır. Ben de buna şahidim. Dostlar, sağ olun ki bugün benimle birlikte dostlarda vaxtınızı keçirdiniz. Size de sağ ol deyirəm, ekran başında oturan dostlarıma. Sağ olun ki vaxt tapıb bugün bizi izlediniz. Elə izləməyə də devam edin. Çünkü gələn həftə yeni ekranlarınızı qonaq olacağıq. İndi isə hələlik. Görüşənə dək. Bu da gözlər gülür, dostluq da sözlər gülür, gülür ürəklər gülür. Dost olan dostluq edək, dostluq bizə gərəkdir. Can deyək, can eşidək, dostluq gərəkdir.